Hüseynovun drondan istifadə etməsi ilə bağlı açıqlama. Dünyanın heç bir ölkəsində drondan istifadə qadağan deyil. Rusiya kimi bir ölkədə belə insanlar dronlardan istifadə edə bilirlər. Bunu Unikal.org açıqlanmasında hüquqşünas Aslan İsmailov deyib. O bildirib ki, Azərbaycanda bu cinayət məsuliyyəti yaradır. Cinayət məcəlləsindən həmin maddə çıxarılmalıdır. Əgər biz açıq demək istəyiriksə, drondan istifadə qadağan edilməməlidir. Həm də qanun olmasına baxmayaraq, ölkədə hər kəs drondan istifadə edə bilər. Toylarda, yaxud da ki, kimlərinsə adamı varsa, o istifadə edir. Qanunla bu cinayətdir. Mehman Hüseynovun drondan istifadə etməsi qadağan olsa da, o deyə bilər ki, hamı bundan istifadə edir. Ya drondan istifadə edən hər kəs cinayət məsuliyyəti cəlb olunsun, ya da bu qadağa ləv edilsin. Məhkəmə tanınmış gitaracını öldürən oğlu ilə bağlı qərar verdi. Tanınmış gitaracı Nofəz Süleymanovu ehtiyatsızlıqdan öldürməkdə təqsirləndirilən 17 yaşlı oğlu Şövqi Süleymanovun məhkəmə prosesi yekunlaşıb. Unikal.org-un əldə etdiyi məlumata görə, Nizami Rayon Məhkəməsində hakim Rauf Əhmədovun sədrliyi ilə keçirən prosesdə qərar elan olunub. Qərara əsasən, Cinayət Məcəlləsinin 124.1-ci ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə 2 il müddətinə islah işləri ilə cəzalandırılıb.